çirli məqamlar həddindən artıq çoxdur. 700 illik tarixi var. Həqiqəti hələ də heç kəs axıra kimi bilmir. Bunların əlindən bu cür nə iş çıxır? Biz Əmircandayıq. Yeraltı yol var burada. Bu yol aparır təpənin altında. Bəziləri hətta onun yerini belə vurdular. Olar mən burada dəmir yumruq abidəsini quraşdırım. Elə oldu ki, mən də orduya bir tankçı kimi könüllü yazıldım. Kitabxanaya gənclərin daha çox gəlməsi üçün nə eləmək lazım? Pul da qoymuşlar Albertin başına. O da Əmircanda yaşayır. Bütün Azərbaycan onu görür, bütün Azərbaycan onu tanıyır. Hansı kəndə gedirik? Bildim. Siz gedin, mən özüm gələcəm. Bu hansısa bir tarixi sərkərdənin filminin tanıtım görüntüləri ola bilərdi. Amma yox, bu mənim. Keçən dəfəki ata minməyim hələ də yadımdan çıxmayıb. Amma nə üçünsə bu dəfə də mindim atam. Biz Əmircandayıq. Əmircan kəndi. Bakının Suraxanı rayonunda şəhər tipli qəsəbədir. Hazırda Əmircan kəndində 53 küçə, 6 məktəb, 10 uşaq bağçası, 3 xəstəxana, 1 internat məktəbi, Səttar Bəhluzadə adına ev muzeyi, Tofiq İsmayılov adına qəsəbə stadionu, hansı ki fəxrlə izlədiyimiz Qarabağ futbol klubunun ev oyunları müvəqqəti olaraq burada keçirilir. Abbas Qulağa Bakıxanov adına və Neftçilər kitabxanaları var. Onu da qeyd eləyək ki, Əmircanın qədim adı Xilə olmuşdur. Qədim insan məskənləri çoxdur. Həmin sivilizasiyalardan biri də indi hal-hazırda dayandığımız Xilə kəndidir. Xilə kəndinin Əmircanın birinci adıdır. Xilə tarixən eramızdan əvvəl 5-ci əsrə aid olan insan məskənlərindən biridir. Xilə deyilənlərə görə Abbas Qulağa Bakıxanovun, yəni Azərbaycanda etnogeniz tarixçi kimi qədim qəbilələrin tarixini, tayfaların tarixini Abbas Qulağa Bakıxanovun Gülüstan-ı İrəm əsərində ətraflı verilmişdir. Həmin Gülüstan-ı İrəm əsəri dünya tarixini şərqi öyrənmək üçün ən yaxşı mənbə hesab olunur. Bizim hal-hazırda dayandığımız Xilə kəndi də eramızdan əvvəl 5-ci əsrə aid burada həyətlərin birində quyu qazıyarkən eramızdan əvvəl 5-ci əsrə aid Skif qulu xatırlanan kişi heykəli tapılmışdır. Həmin heykəlci hündürlüyü 4,5 santimetr, eni isə 2,5 santimetrdir. Və bu da bizə əsas verir ki, biz deyək ki, kəndin tarixi eramızdan əvvəl 5-ci əsrə gedir çıxır. Burada müxtəlif tayfalar, yəni tarixə müraciət etsək, skiflərin, sarmatların çoxlu hücumları olub. Bəşər tarixi Herodot, Strabonun əsərlərinə əsaslansaq, biz görürük ki, həqiqətən də Azərbaycanda qədim insan məskənləri çox olub. Və onlardan biri də bu Xilə kəndidir. Əgər Strabonun coğrafiya əsərinə müraciət etsək, 26 tayfalardan bir neçəsi bu Xilə kəndində yaşayır. Herodotun da tarixinə əsaslanaraq, belə demək olar ki, Avropanın və eyni zamanda köçəri tayfaların, Hunların, Skiflərin, Kasfilərin hücumları nəticəsində, Əmircanda bu tayfalar da vuruşmalar nəticəsində qalıblar və burada müxtəlif etnogeniz qəbilələr, tayfalar bugünə qədər qalmaqdadır. Sirli məqamlar həddindən artıq çoxdur. 700 illik tarixi var. Həqiqəti hələ də heç kəs axıra kimi bilmir. Bunların əlindən bu cür nə iş çıxır? Biz Əmircandayıq. Yeraltı yol var burada. Bu yol aparır təpənin altında. Bəziləri hətta onun yerini belə vurdular. Olar mən burada dəmir yumruq abidəsini quraşdırım. Elə oldu ki, mən də orduya bir tankçı kimi könüllü yazıldım. Kitabxanaya gənclərin daha çox gəlməsi üçün nə eləmək lazım? Pul da qoymuşlar Albertin başına. O da Əmircanda yaşayır. Bütün Azərbaycan onu görür, bütün Azərbaycan onu tanıyır.
Tarixdən danışırıqsa, onda mütləq bu tarixi məkana daxil olmalıyıq, buradan yaxından tanış olmalıyıq. Çünki burada sirli məqamlar həddindən artıq çoxdur. Və deyilənə görə burada bir tunel də var ki, o tunel bir neçə kilometr uzanır. Özümüz baxaq. İçəri keçərkən sehirli bir aləmdəydim sanki. Düzdür, məscid restavrasiya olunmuşdu. Amma bir neçə Bakı kəndi gəzən bir insan kimi qeyd eləməliyəm ki, bura çox ideal vəziyyətdə təmir olunub. Kili adı Nizaməddin Məscidi gedir, çünki üstündə yazı var. Bu birinci yazı olub. Çünki əslində bu Nizaməddin Məscidi 4 mərhələ keçib. Yəni tarixi 14-cü əsrdən 19-cu əsrə tikilib demək olar ki. Və birinci isə çox balaca girişi idi. Bunun üstündə yazılıb ki, Nizaməddin deməli Şamaxı Şirvanşahların padşahların vəzirinin oğlu olub. Və ola bilsin ki, bu torpaqlar o vəzirin himayəsində idi, ola bilsin. Ona görə də burada bu deməli tikili məscid formasında tikilib, əslində təkcə məscid funksiyasını keçirmir. Burada elə bir yığırdılar cəmaatı hacca. Ta qədimdən ola bilsin ki, hələ Nizaməddindən qabaq. Yəni Nizaməddin Məscidi 1339-cu ildə tikilib bu hissəsi. Bax, o pəncərəyəcən. İkinci hissə burdan axıracan deməli bu tərəfdən 1856-cı ildə tikilib. Nəcəfin oğlu Məhəmməd. Bu divarlar, demək olar ki, bu tikilin arxasında yaşayırlar, tanınmış şeyxdir. Bu hissəsi tikilib 1385-ci ildə Nizaməddinin qardaşı oğlu Şərəfəddin İbn Qutluq 1386. Və axırıncı hissə 1886-cı bir xanımın adı ilə bağlıdır. Bizim deməli kəndimizin tanınmış nəsli olub Hacı Bədəl, onun qızı Fatimə puluna tikilib. Və həmən o bir neçə kilometrli tunelin girişi məhz buradır. Amma girişi belə enli olmağına baxmayaraq, ora yalnız bir nəfər adam düşə bilər. Bu ya mən olacam, ya da bizim operatorumuz. Sərxan, gəl. Ən qədim məscidin hissəsi və yeraltı yol var burada. Bu yol aparır təpənin altında. Çünki demək olar ki, bu kəndimiz Xilə təpənin altında tikilib. 1810-cu ildə rusların yazdığı siyahları vardı vergi üçün. 216 kişi, qadınların adı yazılmırdı. Burada yaşayırdı və 70-ə yaxın ev vardı. Yəni 200 qadın gəlir üstünə, 400-450 nəfər əhali var idi. 1810-cu il. 1816-cı ilində deməli vergi yazıları var Rusiyanın imperiyasının. Orada göstərir ki 446 nəfər kişi var. Ümumi 600-dən çox deməli əhali olub qadınlardan bir yerdə. 101 ev olub və üçüncü qədim deməli vergi jurnallarında, kitablarında 1832-ci ildə minə yaxın göstərirlər əhali yaşayıb, kişi qadın və 192 ev olub. Ən qədim tarixi yerləri bağlıdır. Şəhərlərin ya da kəndlərin tarixi başlayır məsciddən. Harda yeni əhali gəlir, əvvəlcə məscid tikdirir, sonra meydan yeri, burada da meydan yeri var, bəlkə sizə göstərirəm.
Ve sonra da etrafta mahalleler başlayıp artmağa. Ve böylelikle bugün kentdə belki 100 bindən çox əhali yaşayır. Verilişimizi başlayarken hatırlayırsınızsa, mən at belindeydim. Qədim vaxtlardan burada at ən ideal nəqliyyat növü olub. Milyonçuların demək olar ki, bir yox, bir neçə atları olub. Sosial şəbəkələrdə milyonçuların qarajlarında həddindən artıq bahalı və bir-birindən gözəl maşınlarını hamımız görmüşük. Bu, müasir milyonçulardır. Keçmişdə isə milyonçular atlarını onlarla və yüzlərlə bax belə bir tövlələrdə saxlayırdılar. O vaxtı milyonçular da belə oldular. O vaxtı Necad Rahan deyəndə at saxlayıblar. 20-yə, 15-yə, 20-yə qədər at olub. Mənim atamın babası, düzdə o vaxtlar kulak adıyla tutmuşdur, su apardılar. Neft vurğuları yoxdur Soraxanada, ora su daşıyırdılar onlarla, at arabalarla. Həm arabalar vardı, həm də atlar vardı. Burada da gördünüz də atların da yeri var. Bağlayırlar burada atları, yeməyini, suunu verdilər, səhərlər gəldilər işçilər, atı arabaya qoşurda suları doldurub apardılar neft vurğularına fəhlələr üçün. İndi bura necə alanı, bunun da yaşı olar təxmini, nə bilim, 400-500-600 yaşı var. Bəs burada nə qədər at olurdu? Eşitdi bildiğimə 15-20 qədər. 15-20 qədər at olub. At və araba. 15 araba da 15 at da bildik. Bu qədər atı olan insan da yəqin o dövrün milyonçusu sayılırdı. Yox, milyonçu olmaq demək deyil, ancaq ki, varlı kimi də, necə deyirlər, o vaxt demirdilər. Yeni də deyirəm, sovet vaxtı kulak qoydular adında. Milyonçu yox, varlı kimi sayılırdı. 15 atın hər gün, 15 arabanın, 15 atın buruqları su daşımağı əlbəttə ki, yəqin ki, o vaxtın böyük bir vəsait idi, pul idi, gəlir idi. Tarixi yer olsa da, amma görüntülərdə də gördüyünüz kimi, bəzi yerləri artıq sökülüb. Sökülüb əri, bəzi yeri. Əsas bu istədi bir dənə, ortada gedib. Bu da biri, uzağı bir-iki daş püsənə kimi də tağ sayılır bura, tağ ev sayılır. Getdi, sonra yağışda planda yavaş-yavaş istər-istəməz öz gücünü, öz möhkəmliyini itirir və o biri daşlarda yavaş-yavaş gəlir yerə. Eləməmişə bir arada gəldilər, restorasiya eləmək istəyirdilər, baxdılar. Həm uzunluğuna görə, həm enliyinə görə istədilər restorasiyada. Sonra qaldı elə, sonra bilmirəm daha, söhbət qaldı. Güman eləyirik ki, lazımi orqanlar tərəfindən bu tarixi yer nəzarətə götürürlər. Bir tarixin də məhv olmasının qarşısı alınır. İndi isə qayıtmaq istəyirəm lap əvvəlki müqayisəyə. Hesab edin ki, internet yoxdur. Hansısa bir məlumatı əldə eləmək istəyirsiniz? Hara üstəcəksiniz? Əlbəttə ki, kitabxanaya. O kitabxanaya ki, bəziləri hətta onun yerini belə unudurlar. Və çoxdan da özümün də baş çəkmədiyim kitabxanaya daxil oldum. Hər kitabxanada olduğu kimi, buradan da əvəz olunmaz kitab qoxusu gəlirdi. Qoxusu üçün darıxdığım kitabxanada müsahibim hazırlanana qədər dedim biraz kitab vərəqləyim. Doğrudan da, nə qədər müasir dövr deyib yaşayırıqsa, elektron kitablar oxuyuruqsa da, amma inandırım ki, bu kitabların yerini heç nə vermir. Və elə oxuyurdum ki, gözüm xilə, yəni indiki Əmircan haqqında bir şeir bəndinə sataşdı. Güvəniblər biliyə əldə tutublar kitabı. Bir zarafat həvəsi, bir də ki təndir kutabı. Alimin müjdəyidin heç zaman olmaz hesabı. Xilədir Mərsiyaxan əhli üçün. Ələlə vahid. Nərmin xanım, bu kitabxananın tarixi nə vaxt fəaliyyətə başlayıb? Bəli, Əmircan kəndi, daha doğrusu Xilə kəndimiz ən qədim kəndlərdən bildiyiniz kimi. Bu kənddə bir sıra görkəmli şəxsiyyətlər, ziyalılar yaşayıb, yaradıb. Bu ziyalılar sayəsində Əmircan kəndində iki kitabxana fəaliyyət göstərir. İki. Onların sayəsində yaradır, bəli. Birisi bu hal-hazırda olduğumuz kitabxana bir sayılı Suraxanı rayon mərkəzləşdirilmiş kitabxana sisteminin bir nömrəli kitabxanasıdır. Bu kitabxana 1926-cı ildən fəaliyyətə başlayıb. 1946-cı ildən görkəmli yazıcı, mütəfəkkir Abbasqulu Ağa Bakıxanovun adını daşıyır. 2011-ci ildən bizim kitabxanamız Suraxanı rayon mərkəzləşdirilmiş kitabxana sistemi daxilinə qatılmış və bir sayılı filial kimi öz fəaliyyətinə başlamışdır. Hələ də fəaliyyətdəyik. Nərminə xanım, neçə abunəçi deyirsiniz siz?
Bəli. Neçə abunəçiniz var? Bu abonentiniz var bu kitab xanada? Mən hal-hazırda deməzdim, keçən ilki göstəricilər deyərdimsə. Keçən ilki olsun. Bəli, keçən il ərzində 3287 oxucu gəlişi olub. 3287. Bəs niyə belə az? Mən az deməzdim. Əmircan kəndinə görə fəallarımız yetəri qədər çoxdur. Baxın, kitabxanaya gəlişi, mən də az deməzdim əslində, sadəcə olaraq bunu söz gəlişi dedim. Kitabxanaya gənclərin daha çox gəlməsi üçün nə eləmək lazımdır? Heç kitabxanaya gəlməsinlər, kitab oxusunlar daha çox. Bəli. Hansı addımlar atardınız siz şəxsən? Mən özüm şəxsən gənc kitabxana müdiri olaraq artıq 3 il olacaq ki, burada fəaliyyət göstərirəm. Gəldiyim vaxtdan özüm öz təşəbbüsümə layihələr irəli sürmüşəm. Bu layihələrdən birisi kitabdan filmə layihəsidir ki, biz bunu kitab müzakirələrində, kitab təqdimatlarında oxuculara tanıtmışıq. Bu layihənin əsas məqsədi kitabı əsasında filmi çəkilmiş filmləri və kitabları oxuculara tanıtmaqdır. Həm onların asudə vaxtlarını səmərəli keçirmək, onların marağını cəlb eləmək üçün. Çünki gənc oxucular bilirsiniz, sosial şəbəkələrə daha çox maraqları var hal-hazırda. Çox dəhşətli bir hal. Bəli, biz kitabxanaçılar qarşımıza bunu məqsəd kimi qoymuşuq ki, oxucuları telefondan yayındırıb, onları kitabxanaya cəlb eləyək. Fikirləşirik, nə edə bilərik? Belə layihələr hazırlayırıq. Sonra Əmircanın tanınmış şəxsiyyətləri haqqında layihələr hazırlayırıq. Və belə deyərdim ki, mən özüm belə düşünürəm. Kitabxanaçı, oxucu bilmir ki, kitabxanada hansı kitablar var. Yəni, gəlməyən, bilmir hansı kitab var. Mən özüm, digər kitabxananın işçiləri də, bizim sosial şəbəkələrimiz var. Biz orada yeni ədəbiyyatımızı oxuculara təqdim edirik. Yəni ki, bu filan-filan kitablar var. Bəli, kitabxanaçı tövsiyəsi kimi oxuculara təqdim edir və böyük maraqla qarşılanır. Çox olub bizdə paylaşdığımız video əsasında, video rolik əsasında yaxınlaşıb bizdən həmin kitabı istəyirlər. Bəs siz bilirdiniz ki, dünya şöhrətli Azərbaycan xalq rəssamı Səttar Bəhluzadə əslən Əmircanlı olub. Biz də bunu eşidən kimi gəldik Səttar Bəhluzadənin ev muzeyinə. Səttar Bəhluzadə 1909-cu il dekabrın 15-də Bakının Əmircan kəndində anadan olub. 1927-ci ildə rəssamlıq məktəbinə, 1931-ci ildə Azərbaycan rəssamlıq məktəbinə, 33-cü ildə isə Moskva Dövlət Rəssamlıq İnstitutuna daxil olub. 1941-ci ildə Surikov adına Moskva Rəssamlıq İnstitutunu bitirib. Yaradıcılığa Kommunist qəzetində Əzim Əzimzadənin rəhbərliyi ilə başlayıb. 1931-33-cü illərdə ilk karikaturaları çap edilib. Əsərləri Mustafayev adına Azərbaycan Dövlət İncəsənət Muzeyində, Azərbaycan Dövlət Şəkil Qaleriyasında, eləcə də Moskvanın və digər şəhərlərin muzeylərində saxlanılır. 1974-cü ilin oktyabrın 14-də Moskvada vəfat edib. Əmircan kəndində dəfn olunub. Elə muzeydə onun bacısı gəlini ilə danışdıq. Sənətindən yox, insanlığından. Rafael deyirdi ki, bir dəfə Səttarla gediblər, Səttar qanarar almalıymış. Deyir ki, getirdi, aldı, deyir, paçka ilə nə qədər pul. Sonra iki dənədir, cavan rəssam deyilmişdi. Aparda rəssinə bir-iki paçka verdi. Sonra maşına gəlib oturub, deyib, bilirsən, onun işini almayıblar, o rəssamların. Mən də deyir, olan xəbəri yoxdur, deyəm, gözləyirlər. Evdə kiçik uşaqları var, ona görə öz pulundan neçə paçka verib onlara. Belə ürək açıq olur. Çox, çox. Nə qədər rəssamlara kömək eləyib, pul da verib, oxumaqlarında da gedib. Tapşı, köməkliyi çox eləyib. Belə əlaçıq olub. O işlərini bağışlamağına görə təbii ki, heç kəs o qədər iş bağışlamayıb. Hətta elə vaxt olub ki, Rafael dedi ki, xəstə onda mən gedəndə Moskvaya getirib mənə iş verdi ki, buna pav verərsən Moskvada falan kesə. Məsələn, çox... Bəs, deyirsiniz, Səttar Bəhluzadə bu qədər hamıya dəstək olub. Bəs onun özünə kömək olan, dəstək olan olub? Valla, o qədər... Deyirlər, dostları eləyib, amma ki, 73-də xəstələnib, Moskvaya gedib. Amma dostlar bəlkə o maddi cəhətdən yox. Çünki həmişə hamı deyir, neçə dəfə çəkilib ki, onlar verib. Amma əslində, ax, qəfinə edəcəyən Səttar özü bunu verib. Ola bilər ki, getmək istəməyib müalicəyə. Onu təyid eləyiblər ki, gəl gedək, müalicə istəməyib. Belə. Amma həmin il həmin sərgisi də olub. Amma hər xərcini, hətta o ilə gedən rəssamlarında, İndi mən bəlkə də yaxşı deyil, deyirəm televizorda. Rafael dedi ki, onlar dedi ki, onlar məndən pul almazlar. Rafaelə verib ki, sən o rəssamlara verginən ki,
yol poliziyle mene göre gidiler Moskova'ya. Bu bela adam mıydı sattı. Orada da ahırına kadar hele yine öz orada ben Medeliyev de geldim yani Arif Melikov ama başka adam su tarihsel akıllı geldim Moskova'da yatıp gitmiş işte ameliyat olmam birinci defa orada çok kaldım. Ama ikinci defa 74'te gelip ondan ancak Rafael gidip 10 günlük gidip 10 gün yok öyle bilip gene hekim deyip gel Çernovsu Moskova'da. Bu gidip dil vaziyeti şey ama öz ayağıyla gidip. Özü diyor, hatta çıkanda diyor, anam Suat'ta dalayacağım. Dedi ki, ay Settar daha tez gel, bu kadar kalma. Deyip, eşi olsa tez geleceğim. Doğrudan da 10 gün kaldım orada sonra. Rahmete gitti Moskova'da. Olar mı ben burada demir yumruk adresini kuraştırırım? Elə oldu ki, mən də orduya bir tankçı kimi könüllü yazıldım. Pul da koymuşlar Albert'in başına. O da Emircan'da yaşayır. Bütün Azərbaycan onu görür, bütün Azərbaycan onu tanıyır. Bu ev muzeyinə kim tərəfdən daha çox maraq var? Yerli cəmaatdır, yəni Azərbaycandan olan cəmaatdır, yoxsa ki xarici turistlər daha tez-tez gəlir? Xarici turistlər də gəlir. Çox gəlir, amma indi təbii ki yerli cəmaat çox gəlir. Məktəblər çox gəlir. Məktəblər, kollec, institutdan gəlirlər tələbələr. Hətta universitetlər, mədəniyyət nazı, mədəniyyət universitetindən, bizim AGU, köyünə AGU dediyimiz dövlət universitetindən mən də tanışam. Oradan gəlirlər. Elə gələn olur, çox olur. Xaricdən də gəlir. Məsələn, köhnə Əmircanda yaşayan ruslar vardı, gəlmişlər. Almaniyada yaşayırlar. Gəldi. Bakın mənlə telefon danışdı ki, aya mən tanıyıram buranı, Səhdər müəllim, mənim şey elektriçkada görürdüm. Daşı plimyaynik vardı, belə krasavçıqdır, belə danışdı. Deyirəm, hə, deyir, mən çox istəyərdim, gəlmişəm, rəhmətə gedi. Gələ çox olur, Masuron da Şüvetsan səfiri gəldi, özü heç xəbərimiz olmayıb, öz maşını ilə, şoför ilə, o da kazıcı, sürücü ilə də, sürücü ilə. O da, kız da bilir, kızlar da bilir, ingilis dili. Özü gəlib, kitaba da yazıb, rəy kitabına da 30 yazıb orada. Qəşən zor, Almaniyadan gələn olub, İsraildən gələnlər olub neçə dəfə. Ən çox onlarda nə maraq durur burada? Hər şey, hər xırda şey. Kisləri də, məktubları, hətta neçə dəfə... Mən baxdım o məktubları, çox maraqlıdır. Ərəb əlifbası ilə, o Məhəmməd Əliyevin, Həbib Məhəmməd Əliyev. O ilə yaxın olublar Moskvada, çox məktublaşıblar. Onlar bilə-bilə ərəb hərflərini yazırlar. Onlar köhnə əlifbanla yazırdı da o vaxt. Səttarın öz gündəlikləri də ərəb əlifbası ilə adamız. Azərbaycan dilində. Azərbaycan dilində mi? Pəri tərcümə edir onları çoxdan, uşaqlığından. Çox maraqlıdır. Elə mən bu evə gələndə ən çox mən, çox gəlirdim, gedirdim atamın əmrisi olmayı. Çox yox, arada gəlmişim. Gündəliklər görəndə dedim, oy Rafael nə gözəldir bunlar. Orada çox eskizləri var, rəngli. Gündəliklə müxtəlif rənglərlə yazılıb. Qırmızı, bu gündə bu albomda bilmem gündəlik var yox. Bu orada var, metinə qoymuşuq. Məsələn bu şəkil çəkib gündə xatirə də yazıb. Gündə başına nə gəlib, nə hadisə, hər şeyi yazıb, hər xırdalığına qədər. Bu gün getdim, falan kəsə rast gəldim. Səhər falan kəsən getdim. Mən də bilmirəm. Olimpiyada rəssamlar evi sonra orada olurdu. O həyətdə kim vardı, hansı rəssamlar rast gəldi. O mənə belə dedi, bütün çox maraqlıdır, hədsiz. Onun üçün mən gələndə bura istədim, ərəb əlifbasını öyrənim, başlayayım öyrənməyə. Başladım öyrənməyə gələn kimi, o cavanlıq idi. Sonra gördüm, biraz öyrəndim açıqı, xeyli öyrəndim. Piçatını, çapı oxuya bilirəm. Sonra da nə oldu ki, ailə, uşaqlar qaldı. Baş qarışdı. Baş qarışdı, bəli. Sonra bu qız, Fərzad böyüdü biraz, 10-12 yaşında. Gördüm, hər şeyi bilirdi, rus dili bilir, ingilisi öyrənir. Mən də başladım, kitabları verdim, oxu. Elə 12-13 yaşında başladı oxumağa. Səhdərin xəttini də oxudu. Maraqlısı odur ki, o əli yazsın, onu oxuya bildi. Amma mən oxuya bilmirdim. Mən çap oxuyuram kitabları. Amma Azərbaycan dilində yazır. Özü məsələn yazır ki, qırmızı yaşın deyir, belə yazıram ki, bu da bir gözəllikdir. Ümumiyyətlə, rəssam kimi də. Mən deyir, belə yazıram ki, gözəl görünsün. Bəzən deyir ki, kanı qara olanda qara yazır. Amma ümumiyyətlə Səttar əsərlərində qara rəngdən istifadə eləmir. Heç. Əsasən mürəkkəb olur da, yəni... Yox, albomda yox. Ümumiyyətlə əsərlərində, həmişə Rafael deyir, qara rəng yoxdur. Onu sənə şunaslar da deyir, o qara rəngi sevmir. Bunlar ümumiyyətlə qara rəngi sevmirdi bu ailə. Qara eləmək üçün qatırdı nəyisə, məsələn, tünç sini var, nəsə var. Amma qara yoxdur əsərlərində. Çox nurlu. Olar mən burada dəmir yumruq adresini quraşdırım?
Elə oldu ki, mən də orduya bir tankçı kimi könüllü yazıldım. Pul da qoymuşlar Albertin başına. O da Əmircanda yaşayır. Bütün Azərbaycan onu görür, bütün Azərbaycan onu tanıyır. Səhtarın tək bir şəxsiyyəti də ətraf rəssamları, dostlarını çox cəlb edir. Hamı işləyib onu. Əksər rəssamlar o vaxtında Fuad Əbdürrəhmanov üstün cəldir. Sonra Sapsay bizdə də var. Hı. Ömər Eldarov da məşhur qəbristi hekərinin. Sonra Toğrul Sadıqzadə, Oktay müəllim qardaşı, hı, Tağı müəllim, Tağı Tağıyev, Tahir Salahov, Toğrul Nəlimanbəyev, sonra Moskvalı rəssamın iki tanə, onun dostu olub, tələbə dostu, Vasili Kirilov, kitabda da var. Neçə dənə qrafik işləri var. Elmira Şaxdaqdinskaya, sonra Elmira Hüseynova, heykəltaraş, Toğrul müəllimin yoldaşı. O düzəldib səhətlərin üstünü. Demək olar, hamısı o dövrün əksər rəssam. Güllü Mustafayev işləyib səhətləri. Çox xarici görünüşdə maraqlı olduğuna görə. Saçı filan, belə baxışı. Hamısı çox maraqlı, amma çox sadə adam olub. Özə deyirlər, tənha, qətiyyən tənhalığı istəyən olmayıb. Özellikle, hətta xəstəxanada Moskvada Rafael deyib, yatanda tək palata istəmir ki, o da axıra biləyim sıxılır. Hansı ki, Rafael orada hər gün orada olub, yanında axırıncı dəqiqəsinə qədər orada olub. Amma təkini istəmir. Məsələn, həmişə batısı da əsiblər üstündə, o da elə bunları. Açığı deyil, güldən ağır söz demir, çox mehriban adam idi. Əgər sizin də yolunuz buradan düşsə, mütləq gəlib bu sehirli aləmə daxil olun. Bir-birindən gözəl, rəngarəng rəsim əsərləri sizi də heyran eləyəcək. Elə bildim ki, 5 dəqiqədir rəsim əsərlərinə baxıram. Ayıldım ki, artıq 1 saatdan çoxdur ki, buradayam. Zaman isə gözləmir deyib, ev muzeyindən çıxdıq. Amma özümə borc bilərək, Səttar Bəhluzadənin də qəbrini ziyarət etdim. Onun qəbrinin yanında yazıcı Tofiq Bayramın da məzarını gördüm. Başa düşdüm ki, Əmircan kəndi Azərbaycan mədəniyyəti üçün sonsuz sayda dəyərli insanlar bəxş edib. ...2020-ci ildə 44 günlük müharibə ərzində Ali Başkomandanımızın çıxışları hamımızın yadındadır. Dilimizə düşən sözlər, iti qovan kimi, bəs nə oldu yol çəkirdin və ən əsas bir cümlə və söz, dəmir yumruq. Bax, budur bizim gücümüz, budur bizim birliyimiz. Dəmir yumruq sizin başınızı əzdi. Həmən o dəmir yumruq ki, onun ətrafında bütün Azərbaycan xalqı birləşdi. Və biz indi həmən o dəmir yumruğun abidəsinin müəllifi ilə danışacaq. Elxan bəy, bu malibertin unikallığı var. Bəli. Nədədir onun unikallığı? Unikallığı. Yəni, mən bilirəm, amma istəyirəm tamaşaçıları da siz danışasınız. Bu unikallığı nədədir? Bu sadə bir malibertdir, stasionar malibertdir. Biz onu emalatxanada işlədəndə taxtın olur. No, hələ bugünkü günəcə dünya heç bir nöqtəsində, yəni bunu heç kəs dəmirdən düzəldib və bayra çıxardıb qoymayıb ki, hər bir rəssam, gənc bir uşaq, yaşlı adam gətirsin öz kətanını və onun üstündə quraşdırır, prosto qoyur, bağlayır onu orada. Və istədiyi mənzərə bu harda quraşdırılır? Gözəl bir yerlərdə. Məsələn, Əmircanda biricin quraşdırmışı. Bizim gözəl məscidimiz var, Qoşa Minare. Buradan da yanıb hər bir şəxs kim istəsə parkda gəlib öz kətanını burada qoyub, palitrasının üstünə rənglərini, boyalarını sıxıb və şəkli çəkib gedə bilər. Öz malibertdən kətanını götürüb çıxıb gedə bilər. Malibert stasionardır və qalır həmişə öz yerində. Mən əslində istəyərdim ki, bunu tək burada yox. Əmircanda bir neçə nöqtə, belə də gözəl görünüşü olan yerdən, mən bir 10 yerdə, 15 yerdə Əmircanda hələ bir qəşəng yerlərimiz var. Yeni lahə var, bizim göl lahəsi. Onun ətrafında quraşdırardıq. Bunu simpozium kimi rəssamlar üçün çox həm tələbələrə, həm yaşlı adamlara çox rahatlıq olar. Bunu belə deyək də gəlib Çinində o çirinki gətirib, ağır daşıyıb, qoyub, qadını var, qızı var bunun. Ona əziyyəti çəkməsin, sadəcə katanla gəlir. Söykədir, şəkilini qəşən çəkir, gedir. Bunu bir növ savab iş kimi qəbul eləyə bilərik. Olar, olar. Keçək emalatxanaya. Keçək. Thank you.
Azərbaycanın böyük qələbəsinin simvollarından biri olan dəmir yumruq. Bəli. Və siz bu əsərin müəllifisiniz. Bəli, rəsmi olaraq əsərin müəllifi mən gedirəm. Abidənin müəllifi gedirəm. O, əlbəttə ki, əsl müəllifi cənab prezidentdir. Dəmir yumruğun, o da bizim birlik rəmzimizdir. Həmin o birlik rəmzini ilk abidə kimi quraşdırmaq Hadrutda mənə nəsib oldu. Biz onu Hadrutdakı budur. Hadrutdakı budur. Əlbəttə ki, orada 942 şəhid abidə kompleksi idi. Orada vuruşan uşaqların. Baxın, bu necə bir hissdir? Mənim üçün çox maraqlıdır ki, sizin müəllif olduğunuz əsər, yəni iş, abidə, bütün Azərbaycan onu görür, bütün Azərbaycan onu tanıyır. Hətta fəxr. Dünya görür. Əlbəttə ki, əlbəttə fəxrdir. Mən ona fəxr edirəm. Mənim balalarım ona fəxr edir. Mənim ailəm, valideynlərim, dostlarım, tanışlarım, harada gedəndəmsə deyilir ki, bu, bunların əlindən bu cür nə iş çıxıb. Bu cür nə gözəl abidəni, 4 metrə hündürlüyündə abidəni onu orada quraşdırdıq. Və bizim şəhidlərimizə, mən qızım Gülər işlədi layihəsini, abidə kompleksin 942 şəhidin abidə kompleksi layihəsini verdik. Düzdür, hərbi sözü tikdi onu. Amma bunu biz ora, 4 metrli abidəni biz ora hədiyə elədik. Baxın, burada 3 variantı var bu dəmir yumruğun. Bu biridir, bu digəridir və bu. Bu, realizm üslubuna daha yaxındır. Burada bunun dəmir yumruğun ümumi adı gedir bütöv Azərbaycan. Yəni, burada belə deyək də, Xudafərin körpüsündən tutmuş, Qız qalasına edən hamısı var. Və burada təsvir olunmuş bayrağımız da Azərbaycan bayrağı da. Eyni zamanda pəncəyin qoludur və yumruq. Hamısı burada qeyd olunub. Hətta arxada biz burada fualarımızı görə bilərik. Düşmanın, belə deyək, qonşu düşmənlərimizin gözünün ağrısı fualarımız da var. Bu təsviri. Bu isə bizdə dekorativ yanaşmadır. Dekorativ yanaşmadır. Burada siluetlər də əsgərlərimizdir, silahlarımızdır. Yəni də milli ordumuz. Hamımız burada birləşib, bir dəmir yumruq kimi birləşib və birlik simvolu kimi burada bunu biz quraşdırdıq bu formada. Altında da Qarabağ Azərbaycanda qeyd olunmuşdu. Düzdür, müharibə vaxtı həmişə arzulayırdım ki, bunu haradasa bir dörd yolun birində bunu quraşdırım böyük günü. O arzuyla da yaşayırdım. İnanırım ki, hərbi hissiyə dəvət alanda keçdim, bir yer gördüm. Xahiş elədim cənab generaldan, orada köməkçilərdən ki, olar mən burada dəmir yumruq abidəsini quraşdırım. Müharibədən 3 ayda keçmişdi də. Razılıq verdilər, layihəni təqdim elədim. Layihəni təqdim elədim, baxdılar, qəbul elədilər, dedilər, gəl quraşdır. Və dedim, ona mən hədiyə eləyəcəm ora. Yəni, bizim şəhidlərimizin ruhuna, ümumiyyətlə, simvol kimi, birlik simvolu kimi, dəmir yumruğumuz kimi. Qəbul elədilər, hər dediyim kimi, bir də kompleks sözlər düzətdilər. Abidən isə biz elə burada Əmircandan götürdü, yaparda quraşdırdıq. Biz ondan sonra Kəlbəcərdə də quraşdırmışıq, Laçında da quraşdırıq, hələ işi gedir, prosesi gedir. Daha kimsə istəsə, öz mən kimi addım atmaq istəsə, düzdür, xoşum gəlməz sözdən, sponsorluq, dəstək olsa. Dəstək. Hə, məsəl üçün, Laçındakini onun adından quraşdırır. Necə ki, mənim ailəm fəxr eləyir ki, biz bunu ilk dəmir yumruğu biz quraşdırmışıq. Mənim atam da hətta dəstək oldu, pensiyasını gətirdi. Verdi ki, evakuator aparacaq, pulunu mən verəm. Yəni ki, bu yerəcə. Onun üçün bir yaxşı sual verdiniz ki, bəli, biz fəxr edirik. Bu bizə nəsib olub. Yəni, bu yumruğu düzəltmək, birlik rəmzini düzəltmək bizim aliyyə nəsib olub. Mən sizə həm öz adımdan, həm çəkiliş qrupumuz adından, həm ümumiyyətlə Xəzər Media adından öz təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun bu addımlara görə, bu rəmzi bizə belə çatdırdığınıza görə. Təşəkkür. Siz sağ olun, var olun. Çox sağ olun. Sağ olun. Məni ən çox qürurlandıran bir məsələ də var. O da bütün Azərbaycanda və Bakıda vətəni sevən insanlardır. Vətənpərvər cavanlardır, gənclərdir. Onlardan biri də 1-ci Qarabağ müharibəsində könüllü olaraq döyüşə gedən Albert Aqarunovdur. O da Əmircanda yaşayır.
Əslən Yahudi olan Albert Agarunoviç Agarunov 25 aprel 1969-cu ildə Bakı şəhərinin Əmircan qəsəbəsində anadan olub. 8 qardaş və 2 bacısı olan Albert ailəsinin son 5-i idi. Əmircanın kiçik küçələrində böyüyən Albertin böyük ürəyi var idi. Uşaqlıqdan doğulduğu yerə sadiq olaraq böyüyüb. O, 1-ci Qarabağ müharibəsi zamanı döyüşlərə çağırılmasa da öz istəyi ilə iştirak üçün müraciət eləyir. 1992-ci ildə Azərbaycan ərazilərinin işğalı zamanı ermənilərin Şuşa şəhərinin girişində özlərinin qələbə rəmzi kimi qoyduqları tank demontaj edilərək Bakıdakı Hərbi Qənimətlər Parkına gətirilib. Bakıdakı Hərbi Qənimətlər Parkını ziyarət edən yeniyetmə və gənclər isə Albert Agarunovun Şuşada vurduğu tanka baxaraq Azərbaycanın milli qəhrəmanının qeyri-adi şücaətini, əfsanələşən hekayələrini qürurla dinləyəcəklər. Mən onun komandiri tankı olmuşam. Deməli, Albert Agaranovu həmin bu durduğumuz məktəbdə təhsil alıb 8 il. 8 illik dərsindən sonra sənədlərini verib, indi o vaxt binədəki 101 nömrəli texniki peşə məktəbinə və mexanizatorluğu oxuyub və istehsalata başlayıb. Sovetlər dönəmində Dzerjinsk adına zavod idi. Deməli, bir yerdə işləmişik, bir yerdə çalışmışıq. O işləyib, məsələn, birinci sexdə, mən işləmişim 6-cı sexdə. Azərbaycanın torpaqlarının işğalı başlanmışdı o vaxtlar. Yəni bu 89-90-cı illərdən. Elə oldu ki, mən də orduya bir tankçı kimi könüllü yazıldım 1991-ci il. Mən orada Alberti gördüm. Gördüm, görüşdük. Və ona ilk sualım oldu ki, ay Albert, bu milli ordudur, sənə heç kim çağırmı baxayım. Dedi ki, özə belə, əbi, belə intonasiyonu danışırdı, rus sözlərini işlətmirdi. Dedi ki, mən burada böyümüşəm də, buranın torpağında göz açmışam, çörək yemişəm, su içmişəm. Mənim deyib, borcumdur ki, mən bir tankist kimi, tankçı kimi bu torpağı ermənilərdən qoruyum. Bu söhbət haradasa dekabr ayında bələncə olmuşdu, noyabrın axıl dekabrında. Elə oldu ki, bizi mart ayında ekipajlara bölüb Şuşaya göndərdilər. Deməli, o bölgüdə tanklar gəldi bizə. İndəcən yadımdadır. Bir də gördü ki, Albert çıxıb oturub 530-cu üstündə. Kombat dedi ona ki, Alek, ona Alek də deyirdi. Dedi, Alek, bu neçə 530-cu oturmuşsan da, sən obru tanklar da var da. Deyir, yox, bu simvolikaya oxşayır, yevreyski. Axırı 33-dür. İndi 500 əybi, dedi, yaxşı, onu verirəm sənə. Deməli, o bölgüdə mən oldum komandir tank. Albert oldu, Navoçka Rudiya, Sərraz var, o da sağdır. Oldu mexanik və biz bir ekipaj kimi Şuşaya yollandıq. O vaxtdan da bilirdi ki, çox Albert belə həyatda da sakit adam idi. Çox danışmağı sevmirdi. Elə söhbət edirdilər, dedi ki, məni tanıyacaqsınız Şuşada gedəndə, 2 ay müddətində. Bir dəfə evə gəldik, getdik. Anası da çox belə sakit qadın idi, evdar qadın idi. Onların ailəsi çox böyüydü, 8 qardaş ki bacıydılar. Biz deməli 7-8-inə keçən gecə bu hadisə olanda biz orada çox BMP vurduq, maşın vurduq, top vurduq. Bu ayın 8-inə qədər idi. Hətta onu bizim tank 530 hansısa bir yerə gedəndə oradan ermənin səsi çıxmırdı. Saatlarla, günlərlə deyənək bizə başdan qalxızmırdılar. Nömrədən qorxurdular. Pul da qoymuşdular Albertin başına. Harca 3 ya 5 milyon o vaxt 92-ci ildə. Deməli 7-sindən 8-inə keçən gecə Şuşaya hücum başladı. Demək olar ki, əvvəlki günlərdən qat-qat üstün. Bəs qəhrəmanımızın ölümü necə baş vermişdi? Deməli 7-sindən 8-inə keçən gecə indi hansı ki bu Xankəndində yox Şuşada postamentə tank qoymuşlar. Nə idi bu familiyası? Həmin o tankı, mən yenə deyirəm ki, səmimiyyətlə deyirəm ki, biz bilmirdik ki, odur. O atdı. İndi vura bilmədi. Vursaydı, mən indi burada döydüm. O vura bilmədi, elə bir yerdə durmuşdu ki, ora asfalt zavod deyilən yer var. Oradan qəşən Xankəndi də görünürdü. Bəzi yerlər də ermənilərdə olan. Həmin o döyüşlərə Cəmalı Bəylinin quşçuları, sonra Meşəlini, Cəmilini hamısını almışlar Kərkicanı olar. Şuşa qalmışdı tək olan, o əlində bu bənəncəbi yuxarıda. Dedim, Albert, Alik dedim, Alik vurdu ya bizi, dedi, narahat olma. Narahat olma, atdı.
atdı. Bunun bir dana belə minusu vardı ki, atan kimi çıxıb baxırdı. Mən onu təqib edə bilmədim. Həbii ki, həzz alırdı. Həzz almırdı. Prosto siri gözünlə də görsün. Optik prinsipdən başqadır. Belə görsün. Vurduq tankı. Yenə deyirəm ki, biz o vaxt bilmirdik ki, bu tankı bunlar üzlənir Qarabağ Respublikası dağılır. Bunu milli qəhrəman eləyəcəklə belə-belə. Adi bir epizodda vurduq tankı. Vurduq, qayıtdıq dala. Oldu, qayıtdıq tezdən məsələn o mərmini doldurduq. Gedəndə orada bir sünəcə idi. Saat və saat dəyişirdi pozisiyalar, mövqələr. Bu da çıxdı, mən də çıxdım. İkisimiz də çıxdıq tankdan, babələnçik. Həbir lüklardan da. Bu qabağa bax, dedi, mən qabağa baxıram, görürüm harada nə var, nə yox. Deyirəm, çıxmayaq birinci, dedim, nə qədər dedim, çıxmayaq, ha. O şey məsəl var, dedi, bu xına o xınadan da, burada güclü də nəsə. Dedi, yox, heç nə olmayacaq, qorxma. Mən arxaya baxırdım, babələnçik, bu da gördüm ki, düşdü lüka. Onun bir xasiyyəti də vardı ki, gördüm, mən baxıram, düşüb nəsə atırdı, belə mənə silkələsin, belə şey alırdı, belə zarafat yana. Dedim, nəsə fikirləşib, düşdüm, gördüm ki, bunun başı, o optik prinsel yoxdur, oradadır. Alik, alik, gördüm, axdı. Bir dənə söz də demədi. Hələ bax, qucağımda canını tapşırdı. Ağırdı. Atası heç, məncə, Albertin ilinə qalmadı, dözmədi. Şu alınan günü, 2020-ci il, noyabrın 8-də xəbər verdi ki, şu alındı. Oturmuşdum, evdə oturmuşdum. İnanın Allaha, mən and içməyi sevmirəm, uşaq kimi ağlayırdım. Sevincdən ağlayırdım. O da əvə, kənddən. Maşına, düz şəhidlər xiyabanına. Gəldim Albertin qəbrinin üstünə. Dedim ona da, Albert, narahat olma, rahat yatın ki, sizin o elədikləriniz belə boşa gedmədi. Yetər ki, vətəni sevəsən, yetər ki, vətən üçün canına keçəsən. Bax, onda sənin adın dillər əzbəri olacaq və tarixdə qalacaqsan. Bugün biz Əmircandaydı.